Ağdam rayonunun işğaldan azad olunmuş ərazilərində insan skeletləri aşkarlanıb. Unikalov xəbər verir ki, hadisə rayonun Uzundərə adlanan ərazisində qeydə alınıb. Skeleti tapılan şəxslərin paltarla bastırıldığı müəyyən olunub. Şahidlərin dediklərinə görə, sümüklərin ətrafındakı paltar qalıqları qadın və kişiyə aid olub. Hadisə yerinə baxış keçirən hüquq mühafizə orqanlarının əməkdaşları insan qalıqlarını ekskumasiya edərək aidiyyəti üzrə tibbi ekspertiziyaya göndərib. Skeleti tapılan şəxslərin kimliyi araşdırma başa çatdıqdan sonra məlum olacaq.